Bunun uşaqların müdafiəsi günün kimi qeyd olunur. Azərbaycanda uşaqların şəxsiyyət kimi formalaşması ümumili liderimiz Heydər Əliyev tərəfindən 1998-ci il avqustun 24-ü uşaq hüquqları haqqında xüsusi fərman imzalanmışdır. Ölkəmizdə hal-hazırda uşaqların problemini dövlət başçımız İlham Əliyev tərəfindən həyata keçirilmişdir. Biz uşaqlar çox sevinirik ki, seçilənən müstəqil Azərbaycanda yaşayırıq. Mən Babazadə Xədicə. Uşaqları və dostlarımı ürəkdən təbrik edirəm. Qış ötüşür, yaz gəlir, avazlanar uşaqlar. Günlərin bağrında gəl, pərvazlanar uşaqlar. Dünyaya ışık təki, evi yaraşık təki, sinəyə aşık təki, nə sazlanır uşaqlar?